Cəlilabad rayon sakini video bloger Samətli Məmmədovun ailəsi onun blogerlik fəaliyyətinə görə həbs olunduğunu deyir. Oğlu vətən müharibəsi qazisi Nahid Məmmədov atasının həbsinə etiraz olaraq bugün zəfər günündə video müraciətlə ölkə başçısına və xalqa müraciət edib. Tanıyıram hər kəsi. Bugün 8 noyabrdır, zəfər günüdür. Hər kəs yığılıb ora zəfər günün qeyd edir. Buradan şəhidlərə Allah rəhmət Allahdan rəhmət diləyirəm. Qazilərə isə can sağlığı, döyüşçülərə. Bildirmək istəyirəm ki, bugün bu 8 noyabr zəfər günündə mənim də əməyim var bir döyüşçü kimi. Bu hakimiyyət bizim qəlim kəsilib atamı Samətli Məmmədov şəhid qazi ailələri çəkib işıqlandırdığına həbs ediblər qeyri qanunu. Bugün Azərbaycan xalqı buna susur. Dəfələrcə çıxışımda bildirmişəm. Prezident aparatının qabağına getdim, görürdünüz də. Bir nəfər olsun Azərbaycan xalqı bu döyüşçüyə dəstək olmadı. Şəhid analarını orada ayaqlayırlar icra hakimiyyətinin qabağında. Bu faktdır. Döyüşçüləri medalını atırlar, vururlar, əzirlər. Bunu da Samətli Məmmədov çəkirdi. Problemimiz var, həqiqətən var. Kərəm Həsənov, Malik Həsənov alqışlamasın, hə deməsin, yəni sakit olmalısın, o nə dedi, odur. Alqışlama, mənim qeyrətmi, şəxsiyyətmi bir kilo qəndə, bir dənə cüzüyə pula ələ ala bilməzsiniz. Və mənim kimi oğlanları. Tutdum, ölkə başçısı sizə müraciət elədim. Dəfələrcə müraciət elədim. Borç tapdım, məktub yazdım, 100 dənə, 200 dənə. Birinci xanıma, Daxil İşlər Nazirliyinə, hər yerə yazmışam. Amma bir cavab yoxdur. Ədli, buradan sanksiya çıxartdılar, dedim, ədliyə bərqərar olan yeri, apelyasiya oranda ələ keçirdiblər. Oradan da qərarda sax, heç kimi dindirmir, axırıncı məhkəmiyə saxlayır, 2 dəqiqə, 2 dəqiqə qərarda saxlayır. Hər yeri işğal eləmişsiniz, hər yeri. Dəvələrcə çıxışımda bildirdim, rüşvət, xoru, quldurluq yaratmışsınız bu Cəlilabadda. Bu Kərəm Həsənovu prezidentin köməkçisi mən təyin eləməmişəm ki bura. Ölkə başçısı siz təyin eləmişsiniz. Mən də müraciətimi sizə eləmək istəyirəm, sizə gəlib çıxa bilmirəm. Deməli bu işdə sizin də əməyiniz var. Belə göstərirlər. Məsravi bir insan, topum yox, topxanam yox. Deyək müraciətlə sosial şəbəkə vasitəsilə elədim müraciətlərimi. Gəldim prezident aparatına qabağına borc tapım. Mənə qəbul edir, iki xətçə erkən çıxartısı qabağıma ged, yaxşı olar. Nə yaxşı olar? Elə yaxşı idi də. Bu şəhid qazı ailələr çəkən, bunu haqqı hər kəs bilir. Xalq sakit oturub yerində. Amma mənim atama bugün olan şey, mən şəxsiyyətmə, qürurmə toxundum. Necə də atam, öz atasım yox, şəhid qazı ailələrinə qeyrətinə sığışdırmırdı, çəkirdi, işıqlandırırdı. Bugün hansısa çağırıb 500 manatı ola bilər. Dindirə bilər bu rayon başçısı. Bu da Kərəm Həsənov, Malik Həsənov və yuxarı rəhbər şəxslərin bir oyunudur. Neyiniyib ki bu? Neyiniyib də mənə başa düşmürəm. Mənə belədirsə bu hakimiyyət lazımdır, bu yaşayış lazımdır. Alın bu medalları da, hamısı təbir verəcəm. Vaynlı biletdə idmanda qazandığım medalları da, qardaşım, mənim, rüsumum olsa günü bu gün ailəvi, buradan çıxıb gedərdim. İstəmirəm bu vətəndaşlığı. Mənə lazımdır bu şərrənmək, döyülmək, söylmək. Nə də bu? Nə yaratmışsınız burada? Neynəməksiniz? Fikiriniz nədir? Öldürürsünüz bir dəfə əmri öldürün, erməniyə güllə atmışım. Sən dədu atmışam, babu atmışam, ran rəhbər şəxslər, o birisilər. Pisli eləm, yuqardaş. Eşidin, məni bu ölkədən xaiş eləyirəm, tələb eləyirəm, məni bu vətəndaşlığına çıxarır. Mənim rüsumum yoxdur. Qazi qardaşlar, kim kömək eləyə bilir? Ölkə başçı, mənə köməkli, məni vətəndaşlığına çıxarır. Yaşamaq istəmirəm bu haqsızlıq, ədalətsizlik, nə bilim, qul kimi dövrdə, yerdə. Bu nədir? Kişi olur.